Putin 2. Dünya müharibəsindən bəri görünməmiş miqyasda bir müharibəni Avropaya qaytarıb, Amerika Birləşmiş Ştatları və onun müttəfiqlərini təhdid etmək üçün yeni strateji silahlar hazırlayır. Bunu NATO baş katibi Jens Stoltenberg deyib. O bildirib ki, Putin'in Ukraynada apardığı müharibə yalnız Ukraynaya nəzarət etmək üçün deyil, söhbət Rusiyanın təsir dairəsinin bərpasından, alternativ dünya nizamının formalaşmasından gedir. Elə bir dünya nizamı ki, orada Amerika Birləşmiş Ştatlarının gücü azalacaq, NATO bölünəcək və kiçik demokratiyalar diz çökməyə məcbur olacaq. Baş katib Amerika Birləşmiş Ştatlarının, Avropanın və Kanadanın Ukraynaya hərbi, maliyyə və humanitar dəstəyini qeyd edərək bildirib ki, müharibə başlayandan bəri Washington Kiyevə 75 milyard dollar yardım edib. Bu arada Rusiya müharibənin 707-ci günü üçün Ukrayna ordusunun itkiləri haqda məlumatı yeniləyib. Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkovun sözlərinə görə, xüsusi əməliyyatın başladığı gündən indiyə qədər Ukraynanın 568 təyyarəsi, 265 helikopteri, 11512 PUA-sı, 457 Zenit raket kompleksi, 14860 tank və digər zirehli texnikası məhv edilib. Bundan başqa 1211 reaktiv yaylım ateş sistemi, 7906 artilleriya və minatan, 18103 xüsusi hərbi avtomobil texnikası sıradan çıxarılıb.